Şair Cığatəl İsa qızıya ağır itküz verib. Onun 10 yaşlı nəvəsi vəfat edib. Bu haqda şairə Nazilə Səfərli məlumat yayıb. O bildirib ki, hadisə qəza nəticəsində baş verib. Çox pis oldu. Çox pis xəbər oldu. Cığatəl İsa qızının oğlu ailəsi ilə Salyan istiqamətində istirahətə gedərkən maşının təkərində nasazlıq yaranıb. Təkəri dəyişmək məqsədi ilə maşını yolun kənarında çəkiblər. Həmin an hərəkətdə olan digər avtomobil bu maşına çırpılıb. Cığatəlin 10 yaşlı oğul nəvəsi həlak olub. Oğlunun isə ayaqları sınıb. Allah rəhmət eləsin. Allah səbir versin.